Azərbaycan Milli Kulinariya Komandası İtalyanın Rimini şəhərində keçirilən yarışmada iştirak edib. Global Usta Aşbazlar Müsabiqəsi şirniyyat hazırlanması üzrə aşbaz, global vegan aşbaz və gənc aşbaz olaraq 4 kateqoriyada yarışan komandamız hər 4 kateqoriyada bürünç medala layiq görülüb. İlk növbədə Azərbaycan reallığında və dünyaya çıxarılacaq formada kulinariya sahəsinin tədrisini müəyyən etmək lazımdır. Və biz bu ilə məşğuluq Almaniyadan, İtaliyadan artıq mütəxəssislər dəvət etmişik. Azərbaycan Milli Kulinariya tarixi və Azərbaycan Milli Kulinariya ənənəsi ilə bağlı dərslikləri yazdırırıq. Avropa Grand Prix'si 2023 Global Aşbazlar Müsabiqəsində iştirak edən komandanın kapitanı Sərxan Məmmədov təəssüratlarını bölüşdü. Global Chef Challenge'də iştirak edildim, peşəkarlar yarışmasında idim. Avropanın, bütün Avropadan demək olar ki, iştirak edirlər. Serbiya, Portugaliya, İtaliya vesaire ölkələr iştirak edirdi. Ən güclü rəqiblər elə məncə İtalyanlar, Norveçlilər idi. İlk dəfə üçün birinci medalı qazandıq. Bu bizim üçün yaxşı nailiyyətdir. İnanıram ki, gələcəkdə daha yaxşı nailiyyətlər əldə edəcək. Global Aşbazlar Müsabiqəsində iştirak edən aşbazlara sertifikatlar verilib. Daha sonra kulinariya mərkəzinin 4 milli simvolu, alov, sümbül, nar və xarı bülbüldən ibarət yeni logosu təqdim edilib. Qeyd edək ki, bürünç medala layiq görülən komanda gələn il Singapurda keçiriləcək Dünya Aşbazlarının Kongresi 2024-ün finalında da iştirak edəcək. Fərid Səlimov, Elvin Qəhrəmanov, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri.